Daxili İşlər Nazirliyi, su nəqliyyatında polis idarəsinin əməkdaşları tərəfindən həyata keçirilən növbəti uğurlu əməliyyat axtarış tədbiri nəticəsində külli miqdarda yüksək təsir edici xasiyyə malik narkotik vasitənin ölkə ərazisinə qanunsuz dövrəyə buraxılmasının qarşısı alınır. Daxili İşlər Nazirliyindən verilən məlumata görə, idarənin xidməti ərazisi olan Lənkəran şəhərindəki eyni adlı çayın sahilində naməlum şəxsin şübhəli hərəkətləri və mütəmadi olaraq qeyd edilən yerə gəlib getməsi polis əməkdaşlarının diqqətini cəlb edib. Dərhal həmin şəxs əməliyyat nəzarətinə götürülüb və onun hərəkət trayektoriyası öyrənilib. Su polisləri tərəfindən həyata keçirilən əməliyyat nəticəsində qeyd edilən şəxs çayın sahilində torpağın altında qazılaraq bastırılan bir ədəd bağlamanı götürüb, hadisə yerindən uzaqlaşmaq istəyən zaman saxlanılıb. Böyle Lənkəran bir mosu var, Lənkəran mosu dedi, onun altında. Valla yatırlar.